sakit. Sakit. Qarı qarı xilas elə qoyundu görə özünü necə xilas eləyəcəksən? Yerin narahat değil. İstediğin kadar əsəbləşebilirsin. Ama ben işimi bitirene kimi sen burada kalacaksın. Sen kimsin? Sana ne lazımdı? Şenliyi çorlama. O suallarını birazdan verersin. İndiysin. Borcumu kaytarım. Allah özü Füzuli'ye kömək olsun kızım. Mamana rahat olma, her şey yaxşı olacak. Biraz səbirmək lazımdır. Bəs bu Zeynalar da kaldı. Bayaq zəng elədim, zəng çatmırdı. Allah bilir hardadır. Bilmirəm, Füzuli'nin dərdini çekeyim ya bunu. Narahat olma. Kimle danıştım? Hayatına tehlike yoktu ama... Ama ne vasifdi? Ama onun normal hayatta kalması için yeni bir öreğe lazım. Ama zeyn vurdum ki, meylesin. Neyse zeyn çatmadı. Eğer lazım olarsa, ben öz böreğimi vermeye hazırım. Nesbihan, bu biraz ciddi mesele diye. Burada gerek donorun kan grubu yoklansın, yaşı nezere alınır, sağlamlığı... Onda mesela... yani ben donor olabilirim de. Emin sen. Belki biraz fikirleşesin. Düzdür Vasif kızım. Sen hele cavansan. Sonra da ki atan da razı olmaz ki sen bu işi göresen. O benim atamdı. Ne lazımdı söyleyeceğim. Yaxşı. Gedi hekimler sana yoklasın göre ne yenirik. Başladın indiyə kimi kızla əlaqə saxlamağa. Otla oynayırsan, aha, otla. Nə vaxtdan bəri başladın nigarla məşğul olmağa, onunla maraqlanmağa. Mən onu sevirəm. Nə tonuşursun? Sevir. Bəlkə məcnun zad olursan, hə? Bəs kız bilsin, hə? Ki pulla sən onu saxlatdırmışsan neçə müddətdir. Onda necə? Nifrət edersen, düşünmüsen bari daha yatsın. Ben özüm de onu mahvedebilirdim. Ama şimdi diyorum ki, senin elinle eylemiyorlar, sen daha yaxşı görürsün bu işi. Sen kimsen ki, bana göstereş versen? Sana pulla iş görüntürürüm. Pulunuzdumsun sen benim, kulum, ökerim.
Sen o vaziyette değilsen, nasıl fikri eliyorsan, öz istediğini hayata geçirersen. Senin yerinde olsaydım. Ben sen yerinde olsaydım. Elə bilirsin bu nə üçün dəyişir? Xeyir dəyişmir. Sən dediyim olsa eləyəcəksən. Süleyman kişinin başına bir iş gəlməsin. Niyə? Eləyəcəksən. Onun başından bir tükənsi olsa... Hadi. Aleyküm salam. Ne var, neye zeng edem sen? Basmalım. Bəli. Xahiş edirəm, bizimlə bölməyə qədər gedəsiniz. Sizə bir-iki sualımız var. Neyinə alaqadar? Sizin tikintidə baş verib qəza ilə alaqadar. Bədbəxt bir hadisə idi. Onu bölmədə aydınlaşdıraraq. Xahiş edirik, indi bizim maşına əyləşəsiniz. Alo. Zaman, indi o halda deyiləm. Sənə nə lazımdır? Yaxşı. Oo. Sen burada ne diyorsun? Biz bütün günü sizinle alaka saklamak istiyorduk ama nömrümüze zeynç atmış. İşlerim çoktu. Vaktim yoktu. Demeli sizin haberiniz yoktu. Neden? Tikintide kaza baş verip bugün. Yaşar müəllim, bilmediğiniz bir şey de var. Yine ne? Bu işte vasifə təqsirkar bilərək tutublar. Bölmədədir. Sən nə danışırsan? Sən nə danışırsan? Necəni bölmədədir? Necəni tutublar? İndi bizə bu çatmırdı. Bütün
Eloba, indi xəbərlər yəqin bundan danışır. Çox təəssüf. Bəzi partnyorlarımız artıq işbirliyindən imtina ediblər. Bu da bizi çətin vəziyyətə qoyur. Qorxuram ki, heç ilin axırına qədər borclarımızı ödəyib qutara bilməyik. Səndən it hissi gəlir. Paketi ver. Bu nədir? Məndən sənə kiçik bir hədiyə. Bax, yaman əlaçıq olmuşsan, ha? Neyliyim? Səndən canımı qutarmağa çalışıram. Ərvə xəyanət eləməsəydim, bunların heç biri olmazdı. İstədiyi aldın. İndi maşından düşə bilərsən və bunlara sənə heç bir aidiyyəti yoxdur. Düş. Bəs sizin alicənablığınız hanı, xanım? Bizim alicənablığımız. O alicənablıq siz bizi şantaj eləyəndə keçdi ən arxa plana. Düş dedim. Məndən sənə kiçik bir məsləhət. Bundan sonra çalışın, çox adam olan yerdə oturmayın. Yaxşı? Yəni, danışmaq halım yoxdur. Kənan, sən mənə qorxudursan. Demək ki, bütün bunlar o pozğuna görədir. Bayə, Kənan, artıq əski danışma. İndi sənin sözləşməyə halım yoxdur. Yenə mənə qulaq asmırsan, Kənan. Daha nə olmalıdır ki, sən aqlın başıma gəlsin? Meydivi küçədən tapmalıyıq. O artıq keçmişdə qaldı. Bəs onda nə olub? Gəl, sonra danışarıq. İndi mən gəlib dincəlməliyim. Kənan, mənim atam sizdədir. Süleyman əmi ilə danışmağa gedib. Mən niyə gözləmədin? Telefonlarıma cavab verirsən ki, atamı saxlaya bilməzdim. Bu qədər tələsmək nəyə lazım idi? Mən hamiləyəm. Özüm də dünən bilmişəm. Ona görə belə elədim. Atam bilsə öldürəcək məni. Eşidirsən məni? Kənan, Kənan, eşidirsən məni? Sən nənəm? Mən nə biləydim, tişintə nasazlığı var, baba, mənim günahım yoxdur. Bilirəm, bilirəm. Kimsə bizim ayağımızın altını yaxşıca qazır. Kim ola bilər ki? Bu sənlik deyil, oğul. Bu artıq mənlikdir. Sən azadsan. Amma istintak bitənə kimi evdə oturacaqsan. İndi əsas məsələ səni buradan çıxartmaqdır, budur. O sonra keçdi. Mən istəmirəm desinlər ki,
Yaşar'ın oğlu polislerle tutuklandı. Aydındı. Düş kapağımı. Sağ ol. Deməli belə qonşu. Danışdıq. Kenan gələn kimi mən ondan söhbət eləyərəm. Bir iki günə inşallah sizə gələrik. Yeganə bu söhbəti danışanda açığı deyim ki, mən biraz əsəbləşdim. Amma indi sevinirəm ki, qızım Kenan kimi oğula qismət olacaq. Valla, nə deyirik ki, təki cavanlar xoşbəxt olsun. Laha amin, laha amin. Sağ olun, aleyküm. Aleyküm selam. Aleyküm selam. Salam oğlum. Necəsən? Necə nə olub oğlum? Heç tikintidə biraz qəza olmuşdu. Orada biraz əzilmişdim. Şükür Allah, hər şey qaydasındadır. Yaxşı. Şükür Allah, şükür Allah. Sizin tikinti idi o? Bəli, Zakir əmi sizin. Səhər, xəbərlərdə eşitdim. Allah saxlayıb səni. Şükür Allah. Yəni mən özüm də xəstəxanadaydım. Bütün gecəni orada olmuşam. Oğlum, keç otur. Keç otur, bir dənə çay iç, dincəl biraz. Narahat olma. Biraz uzanıb dincələcəm. Mənə üzürlü sayın. Bax da, özün bilən məsləhətdir. Hə, deyirəm, mənlə yavaş-yavaş qalxım. Gedim bu şad xəbəri arabada çatdırım. Çatdır. Yaxşı, xudafiz. Sağ olun, bala. Evine hoş geldin. Bura benim evim değil. Hardan çıxartdın bunu? Bunu hatırlamamağın normaldır. Düzü, ben her şeyi hatırlamıram. Ama her şeye de inanmıram. Sen yaddaşını itirməyinin bu evle hiçbir alaqası yoktu ki. Sen bu evde axırıncı defa bir neçə aylığında olmuşsan. Çəkilməm xoşuma gəlir. Biz burada çox xoşbəxtik. Atam, anam, mən, bir də sən. Hə? Bu balaca uşaq sənsən. Mən buna inanmıram. Bilirdim ki, belə deyəcəksin. Gəl, otur. Eləş, eləş, eləş. Çay da iç. 85-ci ildə bizim atamız iki köməkçisinə bir yerdə xaricdə bir tikinti şirkəti yaratmışdılar. Şirkət orada yaxşı inkişaf eləmişdi. Ona görə o biznesi Azərbaycana gətirdilər. Biz bura gələndə 87-ci il idi. Onda mənim 7 yaşım var idi. Amma sonra atamın o ortaqları, Yaşar bir də Əkbər, onun arxasında işlər görməyə başladılar. Hə, sənin qaynatan, Yaşar. Amma atam bunlara o qədər də əhəmiyyət vermirdi. Çünki başı təzə doğulan qızına qarışmışdı sənə. Yaşar da bundan istifadə elədi. Atamın nəyə vardısa hamısını da keçirdi əlinə. Mən uşaq idim. Səninlə nə eləyəcəyimi bilmirdim. Ona görə səni atamın yaxın köməkçisi, sürücüsü Füzuli dayın qapısına qoydum. Thank you.
Bilirdim ki o sen yaxşı baxacaq. Mənim otaqda gördüyüm insan. Mən elə bilirdim ki, atamızı Yaşar o evdə saxlayır. Sən artıq hər şeyi bilirsən. Qismət dili gətirib ki, sən onun evində gəlinsin. Amma bu həm pisdir, amma həm də yaxşıdır. Yaxşıdır. Bu nəyə yaxşıdır? Əgər o bilsə ki, mən kimin qızıyam, o məni də öldürəcək. Səncə mən bu illər ərzində nə işlə məşğul olmuşam? Hər şeyi bir-bir ölçüb biçmişəm. Sən orada olmağın bizim xeyrimizə işləyəcək. Sən hər şeyi dəyişəcəksən. Çayını iç. Bir dəfə gələrsən yanıma, kömək olursan. Sağ ol, neçə? Sən də bilirəm, bezdirmişəm. Mən həmişə sənə yanımda. Dəqiqə bağışdım. Hə. Ya sən evdə dövsən? Evdə deyiləm, nədir ki? İstəyirdim sənlə söhbət eləyim. Belə qalmamalıdır. Mənim səndən danışacaq sözüm yoxdur. Amma mənim sənə sözüm var. Aysel, hər şey yaxşıdır? Hə, yaxşıdır. Kimdir o? Keçən sənə gətirən də, hə? Sən məni izləyirsən, Zeynal. Gəlmişdim səninlə danışım. Mane olmuyum sana. Gecen pis vaxta düştüm Aysel. Yok, senin bir şey yoktu. Təqiq? Təqiq. Mən bağışdım, mən getməliyəm. Üzürlüsü. Yaxşı. Hələlik. Thank you.
Burada ne inirsen? Sen burada ne inirsen? Yəqin Zeynalın kefindir, köküdür. Nə bilirsən? Bəlkə heç elə istifadə eləməyib. Kemalə, öz səhvinə görə qadından ayrılmış kişidən aciz məxluq yoxdur. O mütləq istifadə eləyəcək. Bizdə bugündən sonra həyat daha maraqlı olacaq. Hər dəfə səndən pul əvəzinə bunu istəyəcək. Bundan sonra onun həyatı tamamilə dəyişəcək. Bir müddətdən sonra Zeynal adlı insan bizim həyatımızda olmayacaq. Hətta... Nəinki bizim həyatımızda. Ümumiyyətlə, həyatda Zeynal adlı insan olmayacaq. Dünən bütün günü səni düşünmüşəm. Qəzaya görə çox pis oldum. Burada mənim təqsirim yoxdur. Bilirəm. Sən heç kimə zərər yetirməzsin. Polis dərddi. Məndən şübhələn. Bütün günü bölmədə olmuşam ya. Atam gəlib çıxartıb mən oradan. Özümü lap az yaşlı xuligan kimi hiss edirəm. Sən onlara sübut eləyəcəksin ki, bu işlərdə günahın yoxdur. Gəlmirsən bura. Nə əcəb səndən? Gedim köhnə dostum bir ziyarət edeyim də. Görüm nə var, nə yox. Necə də olsa, bizim yaxşı vaxtlarımız da olub axı. Əlbəttə düz deyirsən, yaxşı vaxtlarımız olub. Ha. Mən hamıdan çox sənə inanırdım. Bu da mənim həyatımın ən böyük səhvi olub. Sən heç vaxt özünü günahkar bilməmsən. Heç vaxt. Elə ona görə də bütün səhvi bax bundadır. Başdın yığı səhvsə böyünə kimi. İllər səni heç dəyişməyib. Necə var ucuda qalmışsan. Baxmayaraq ki, ikimiz də yaşad olmuşuq. Amma sən elə də şöhrət dalıcan qaçırsan. Qısas alırsan. Heç belə yaşamaq olar.
Fergimizi görse. Fergimiz bak görünür de. Sen korkaksan. Türkçü kim hemşe korkmasan. Kaçıp gizlenmesen. Ha. Ama ben hemşe her zaman her işin dalıca akra kimi gitmişim. Yazgın gelir sana. Evlatların ne haberin var? Hayırlı sen evlatların? Oğlu nereye? Zamanın. Şimdi 34-35-36 yaş olmalı. Kızımın 25-26 yaşı var. Ne onun adı? Nezrin. Nezrin. Ay sağ ol Nezrin. Allah bilir indi hardadılar. Bilmirsen. Atıyor bir bak. Ama ben sana söz veririm. Onları tapacağım. Ben onları mutlak tapacağım. Yazgınca sen ne şahsın adamsın. Matak! Akşamın kıyamını gel. Sana dedim bakı bir de buraya gelme. Biz danışmalıyız. Gel başka vaxta saxlayaq. İndi yeri deyil. Bilirəm yeri deyil ama sen beni dinləməlisin. Kenan, onsa bugün mənim için çok ağır gün olur. Xahiş edirəm. Başka vaxt danışarıq. Nigar, ben sana anlatmışım. Görüşdüyümüz ilk gündən ben sana yalan danışmışam. Geçen defa ben parkta təsadüf deyildim. Ben bilirdim sen orada olacaksın. Ben seni çok yaxşı tanıyordum. Ben bilirdim ki sen Yaşar'ın gelinisin. Yaşar özü mənə tapışırdı ki, seni sizin ailenizden uzaq eləyim. Buna göre mənə böyük məbləğdə pul verdi. Ben seni bizim evimize getirenden sonra... Sus. Ben başa düşende ki senin bana karşı hislerin var. Ben biraz da çok ileri gittim. Sus. Seni... Sen bugün Nigar'a her şeyi danışacaksın. Diyeceksin ki bütün bunları pula göre yedirdi. Hiç vakit onu sevmemsen ve bundan sonra da sevmeyeceksin. O sana nifret edemeli. Başa düşürsen nifret edemeli. Bu senin sevginin cezası olacak. Sen ömrünün ahırına kimi bu azabı